Əziz izləyicilər, davam edirik. Studiyamızda Milli Onkologiya Mərkəzinin onko-ginekoloqu Könül xanım Mərdanovadır. Sizin ünvanladığınız bütün suallara cavab verəcək. Çünki studiyada adi check-up müayinəsində belə dəyişikliklər aşkarlayırıqsa, nə xoş-xoş xəstəlik görürüksə, amma əks halda bəd xəstəlik görürüksə və xərçəkdən söhbət gedirsə, nə etməliyik, necə mübarizə aparmalıyıq və Azərbaycanda ən çox bəd xəstəliklər, ginekoloji xəstəliklər hansılardır? Bu sualı ünvanlayıram Könül xanıma və Könül xanımdan bir cavab istəyirik ki, bu xəstəliklərlə mübarizəni necə aparaq Könül xanım? Ümumiyyətlə, bütün dünya statistikasına baxsaq, qadın cinsiyyət orqanlarının xərçəngləri arasında ən geniş yayılmış uşaqlıq boynu xərçəngidir və dünya statistik rəqəmlərini göstərsək, 600 minin üzərində illik bu xəstəliyin diaqnozu qoyulur və Azərbaycanda da uşaqlıq boynu xərçəngi birinci yerdədir. Keçən ilin statistik rəqəmlərinə baxsaq, bizə müraciət edən pasientlərdən 466 xəstə uşaqlıq boynu diaqnozu qoyulub, xərçəngi diaqnozu qoyulub. Daha sonra isə uşaqlıq cismi, yəni endometri xərçəngi dediyimiz və yumurtalı xərçəngi dediyimiz ən geniş yayılmış iki xərçəng forması onlardır. Ölkələr üzərində dəyişir, haradasa 250 min, 260 min üzərində, 300 minin üzərində yoluxma, belə deyə xəstələnmə sayı göstərir. Azərbaycanda da 260 endometriya xərçəngi, 250 yumurtalı xərçəngi aşkar olunub və bu onu göstərir ki, yenə də uşaqlıq boynu xərçəngi statistik rəqəm olaraq birinci yerdədir. Halbuki, deyirik, nədən qorunaq? Çox asanlıqla cinsi əlaqəsi olan bir xanım adi ginekoloji müayinədə də belə xoş xəstəliklərini aşkar edə bilər. Və bunun vaxtında üzərinə düşməklə o xərçəngdən qorxduğumuz bir patologiya gətirib çıxartmaya bilər. Və ən azından Ümumdünya Səhiyyə Təşkilatının uşaqlıq boynu xərçəngi üçün ümumiyyətlə qadın cinsiyyət orqanları xərçəngləri arasında yeganə xərçəng tipidir ki, skrininq proqramı var. Necə süd vəzi xərçəngi üçün skrininq proqramları var, bağırsaq xərçəngi üçün skrininq proqramları var, prostat xərçəngi üçün skrininq proqramları var. Qadın cinsiyyət orqanları arasında da uşaqlıq boynu xərçəngi üçün var bu skrininq proqramı. Nədən ibarətdir? PAP test deyilən bir analiz, biz bunu bu qədər deməyimizə rağmen yenə də o analizin nə olduğunu soruşanlar var və tükənmədən, yorulmadan yenə də deyirəm, müxtəlif adlarını deyəcəm. Smear testi, PAP test, onkoloji yaxma, yəni bu analizləri xanımlar verin, qorxmayın, məndə nəsə çıxar deyənə deyil. Verin, rahat olun. Gəlin xanım, gəlin burada ünvanlayaq. Əziz xanımlar, məndə onkoloji xəstəlik varmı, yoxsa yoxmu? Sualına cavab tapmaq istəyirsinizsə, PAP-smir testi verilmək kifayətdir. Necə verirlər o testi? Tam ağrısız, bax o sual da gəlir bizə, doktor ağrılıdırmı? Xeyr, tam ağrısız, ginekoloji müayinə zamanı güzgülərlə uşaqlığı yolu açılır. Sili təmizlənir və xüsusi ağrısız fırçalarla, braş fırçalarıyla uşaqlıq boynuna sürtərək yaxma götürülür. Və Milli Onkologiya Mərkəzinin bir üstünlüyü ondan ibarətdir ki, bu smear testləri başqa klinikalardakı kimi uzun müddətcə nəticələr verilmir. 2 gün, 3 gün ərzində nəticələr verilir. Laboratoriya Milli Onkologiya Mərkəzinin özünün olduğu üçün 2-3 gün ərzində verilir və mayeli, yeni metod olaraq mayeli smear testi aparılır. Onu da deyim ki, şüşəyə yaxmayla mayeli smear testlərinin fərqi nədən ibarətdir? Əgər biz şüşəyə yaxırıqsa, hər hansı bir hüceyrə etkisi ola bilər. Amma o mayeli konteynerin içərisində biz o fırçanı yerləşdirdiyimiz zaman heç bir hüceyrə etkisi olmur və təmizlənmiş, bizə lazım olan hüceyrələr laboratoriya şəraitində tam götürülür, ondan yaxma hazırlanır və patogistoloqun müayinəsinə göndərilir. Yalnız 2 gün ərzində sizdə şiş xəstəliyi var ya yoxdur cavabını ala biləcəksinizsə, bu qədər illər, aylar gözləyib və ünvanlı, ünvansız hər kəsə müraciət etməyə məncə dəyməz. Bu mövzuları əslində göyə xanımlar gizli saxlayırlar. Amma lazım olmayan anda o qədər yayırlar və lazım olmayan ünvanlara müraciət edirlər. Bunu sadəcə onko-ginekoloqlar həll edirlər. Bir testlə, test verməyə, test verirsiniz ki, gün ərzində nəticə alırsınız, kifayətdir. Könül xanım, bəs kliniki olaraq xanımlar evdə necə hiss edə bilərlər ki, artıq o saatın əqrəbləri gəlib zamanı görsədir ki, günləri
arxaya doğru gedir. Günlərini itirirlər və şiş xəstəliyi var, burada xərçəng var. Müraciət etmək nəinki lazımdır, mütləqdir. Ümumiyyətlə, ginekoloji xərçənglərin çox təəssüf olsun ki, yalnız xarici cinsiyyət orqanlarında vulvada olan xərçəngləri xəstələr görə və toxuna bilərlər. Amma qalan orqanlarda uşaqlıq yolu, uşaqlıq boynu, uşaqlıq cismə, yumurtaqda olan törəmələr nə əlliyə bilirlər, nə görə bilmirlər. Ona görə yaxşı olar müayinə. Bəs hansı klinik əlamətlər artıq bu həyəcan təbili çalınmalıdır ki, burada nəsə ciddi bir problem var və vəziyyət ağırdır. Yəni, əgər biz xərçəngin mərhələləri üzrə bölsək, erkən mərhələlərdə 4 mərhələsi var, hər bir orqanın özünün 4 mərhələsi var. 3-cü və 4-cü mərhələ gecikmiş ağır mərhələ sayılır. 1-ci, 2-ci mərhələ aşağı mərhələlər sayılır, yüngül mərhələlər sayılır və ümumiyyətlə, hər bir orqanın birinci mərhələsində mən ümumiləşdirib bir statistik rəqəm deyəcəm, erkən mərhələdə müraciət edirsinizsə, 99%-ə qədər, 95-99%-ə qədər sağalma izlənir. Baxın, bu nə deməkdir? Böyük bir göstəricidir. Amma çox təəssüf olsun ki, gecikmiş mərhələlərlə müraciət edənlərimiz çoxdur və hansı simptomlar olur? Gecikmiş mərhələlərdə artıq qan axma dayanmır, qarının alt hissəsində, bel nahiyyəsində, böyrək nahiyyəsində irradiasiya edən ağrılar xanımı narahat eləməyə başlayır, ayaqlarda şişkinlik olur, defikasiya aktında problemlər olur, sidik ifrazının çətinləşməsi baş verir, bəzən sidik ifrazı zamanı qanlı ifrazat görürlər. Tez doyma hissi, qarın həcminin böyüməsi, qara ciyər nahiyyəsində ağrı, ağciyərə metastaz varsa boğulma kimi əlamətlər. Bax, bu artıq gecikmiş əlamətlərdir. Çox xahiş edirik ki, bu vəziyyətə birinci özünüzü gətirib çıxartmayın, ikinci gətirib çıxartmışsınızsa da mütləq yenə də həkimə müraciət edin.